Ərməki qışlar kəndinə qayt çəkilməlidir. 66 yaşım var. Gülürəm şax doğramarda. Bunu Qubanın Ərməki qışlar kənd sakini Səlmi Güleyeva deyir. Bu kənd artıq 30 ilə yaxındır ki, təbii qaz üzünə həsrətdir. İnsanlar deyir ki, onlara ancaq seçki qabağı yada salırlar. Seçkilər olub bitəndən sonra isə əhalinin dərdini eşidən olmur. Biz də seçkiləri gözlədik ki, seçkilərdən sonra kim deputat seçiləcək, biz üçün yol çəkəcək, biz üçün qaz çəkəcək. Hə, hə, hə. İndi biz də ümidlə yaşayırıq da, görək indi seçkilərdən sonra. Təxmini 400 nəfərə yaxın sakin olan Ərməkə qışlağı sanki illərdir görən yoxdur. Kənd sakini Yərəliyev Rəşid hesab edir ki, onların bu halda yaşaması ölkə üçün də utanc vericidir. Gülürlər bizim söhbətlərimizə. Niyə 21-ci əsrdə Azərbaycanın bu kəndlərində qaz olmamağı çox acınacaqlıdır. İndiki dövrdə, yəni odun yandırmaq dövrü deyil. Qonşu kəndlərin hamısında qaz çəkilir. Bir burada Dabidoba kəndi, bir də Ərməkə qışlar kəndini istisna olmaqla hamı bu kəndlərdə qaz çəkilir. Bizim də dərdimizi deməli haqqımız var da, ona bir vaxta kimi zülümlə yaşayırdı. Evi qızdırmaq üçün kənd cəmaatı evlərində odun peçindən istifadə edir. Bu da bir tərəfdən sağlamlığa, digər tərəfdən də cibə zərər vurur. Bundan başqa kəndlilər daha ucuz olsun deyə alma ağacından olan odunları alır, bu isə rayonda artıq bir neçə alma bağlarını ləğvinə gətirib çıxarıb. Ümidlərini üzmən Ərməkə qışlaq əhalisi onlara söz verən səlahiyyətli insanlardan problemlərin həll olunmasını xahiş edir. İnşallah olsa lap yaxşı olardı, amma xahiş edirəm ki, bir nəzər yetirsinlər kənd cəmaatına.